Ne karışma ya? Oyunla insanlığın ne alakası yoktu. Biz... Haftan bir 10 nefer adam düşmüş yola, dilenir 2 manatlık kimde var? Mən bu ödənişlərin heç birini əslində sevmirəm və qəbul da eləmirəm. Saçlı şey cazı yoxdur. Yox, başa düşdüm sizə. Biz də media olaraq indi bizə məlumat verirlər, biz gəlmişik. Bizə bildirdilər ki, mühafizə xidmətindən ödəniş terminalı məhz parkingin çıxışında olur. Yəni ödənişi çıxışda ödəyib avtomobillər çıxırlar. Hal-hazırda biz parkingin çıxışındayıq və içəri daxil olmağa çalışacağıq məsələ ilə bağlı hər hansı bir məlumat almaq üçün. Bu barədə qısaca bir plaza 16-20 elədi. Yaxından bir 10 nəfər adam düşmüş yola, dilənir 2 manatlıq kimdə var. Yəni problem dəcə ödənişdə deyil. Bank, bu terminal 5 manatlıq heç qəbul eləmir ki, ancaq manatlıq verir. İndi 10-20 adam düşürüb o bazar stonun canındakı pul xırdalayın bizə. Yəni, Allah... Tıxac var orada. Yox, tıxac deyəndə insanın tıxac bayaq bundan çox idi. İndi keçdi. Yəni bu adi bir şeydir də, bu terminal bu xırdanın qəbul. Yük kimi onlayn sistemi var idi bütün parkinglərdə. Bu nə yenilikdir ki, belədir? Yeni terminal quraşdırıldığına görə. Yeni terminal adam insan hazırlığı, bir pilot proyekti eləyəndə bir adam hazırlıqlı olar da. Yəni bunu nəzərə almalı da ki, insanlar gəlir. Heç olmasa sonra manatlıqlar vursunlar da, bilsinlər ki, sistemi götürməyəcək. Təqribən neçə dəqiqədir bax bu? Yarım saatdır düz. Yarım saat ora bura gəlmişik, ora bura 2 maşın durmuşuq. Məlumata görə hal-hazırda parkinqdə problem var ödənişlə bağlı. Bu barədə nə deyə bilərsiniz qısaca? Mən bu ödənişlərin heç birini əslində sevmirəm və qəbul da eləmirəm. Xaricdə bildiyim qədər heç bir parkda ödəniş olmur. Bu ancaq bizim ölkəyə aiddir. Mən sevmirəm bunu. Bu ödənişlə bağlı problem yaşadınız? Ödənişlə bağlı problem yaşamadım, amma qabaqdakı maşınların xəbəri olmadığına görə ödənişlə bağlı problem var. Problem ya da problem yoxdur. Təzə sistemdir. Ona görədir. Təzə sistemə görədir. Aeroportda qısaca bununla bağlı bir açıqlama versəz, biz də o barədə məlumat. Yeni terminallar quraşdırılıb bu barədə. Bunu müdiriyyətlə sabah gəlib danışa bilərsiniz. Yox, bu gün qısaca sizdən, sabah müdiriyyətlə də inşallah əlaqə saxlayarıq. Qısaca bu barədə bir məlumat. Saçlı şey cazı yoxdur. Yox, başa düşdüm sizə. Biz də media olaraq indi bizə məlumat verirlər. Biz gəlmişik. Biz burada hər hansı bir başqa işlə məşğul deyil. Biz yarım sahada yaxın parkingin daxilində olduq və oradan keçən avtomobilləri də lentə aldıq. Kadrlarda gördüyünüz kimi bir neçə sürücü ilə də söhbət apardıq. Onların da fikirlərini öyrəndik. Lakin hər hansı bir məsul şəxs müdiriyyətdən heç kim bizə yaxınlaşmadı. Yalnız mühafizə xidmətindən yaxınlaşanlar oldu. Və səhv eləmirəmsə, sonda yaxınlaşan şəxs mühafizə xidmətində rəhbər vəzifədə olan bir şəxs idi. Lakin o açıqlama vermək istəmədi. Amma sürücülərin də fikrini özünüz gördünüz. Bizi yaxınlaşana qədər də bu proses davam eləyib. Buradakı problem davam eləyib. Və bəzi sürücülər hətta açıqlama vermək istəməyən sürücülər şifahi olaraq bildirdilər ki, elə avtomobillər var ki, yarım saatdir, 40 dəqiqədir buradadır, parkinqdədir və ödənişlə bağlı çətinlik çəkirlər, problem yaşayırlar.